İnsan bir işe sıfırdan başlayır. Müxtəlif sahələrdə. Elm, idman, karyera, biznes, mədəni fəaliyyət və s. Sıfırdan başlayır. Bismillah, hərəkət elədi. Başlayanda Allahla başlayır. Ya Allah, Bismillah, Allahla başlayır. Start nöqtəni Xaliqlə, Rəblə edir. Hətta belə deyim, bəzi vaxtlar müqəddəs amallarla başlayır, addım atır və müəyyən nailiyyətlər də əldə edir. Müəyyən nailiyyətlər əldə edir. Güclənir, məsələn, qüdrətlənir, nüfuzu artır, müəyyən bir vəzifəyə yetişir, sərvəti çoxalır, elmdə bir yerə gəlir çatır, müəyyən karyerini qurur. Bunların hamısı Allahla başlamışdı. Rəblə başlamışdı. Bismillah, getdi. Rəbbinə sığınaraq bu işlərə qədəm qoymuşdu. Və Xaliqin, Rəbbin inayəti ilə müəyyən dostlar da əldə elədi. Müəyyən bir çevrəsi də var artıq. Xanıma da aiddir, bəyə də aiddir. Amma artıq bir yerə yetişib, bir uğur əldə eləyib. Quran buyurur ki, indi daha çox diqqətli olmalısan. İndi daha çox mənəviyyat və fikir verməlisən. İndi imanını daha çox artırmalısan. Quranın məntiqi budur, dinin məntiqi budur. Allah Fəth surəsində buyurur: "Əuzu billahi minəş-şeytanir-racim. İzə ca'a nəsrullah vəl-fəth və ra'ayta nəsi yədxuluna fi dinillahi afvaca fəsəbbih bihamdi rabbik vəstəğfirhu." İnnəhu kana təvvabə. Peyğəmbər, Məkkəni fəth eləmişsən. Müəyyən vəzifələrin var, o da budur. Fəsəbbih, subhanallahı çoxal. Fəsəbbih, bihamdi, Rabbik, əlhəmdülillahı çoxal. Və stəfirhu, istihbarları çoxal. Yəni, sən bir dənə böyük, bir dənə çətin bir yerə daxil olmuşsan, bundan sonra daha çox diqqətli olmalısan. Buna qədər öz yerində, indi daha çox ibadətlərin, zikirlərin daha çoxalmalıdır, artmalıdır, belə deyək. Zatən Peyğəmbərimiz belə idi, onun simasına bizə deyir. İndi daha çox ehtiyacın var uğur əldə edəndən sonra Allaha. Biri yetişmirsən ki, zikr eləməyə, şükür eləməyə, tövbə eləməyə daha çox ehtiyaclısan, möhtacsan.